ayaq Şahverdi kişinin ayağıdır. Hə, o mənim ayağımdır. Nə vaxt əməliyyatlanmışdı bizsə? Keçən avqust idi deyəsən, hə? Keçən avqust. Keçən avqust. Harisa üstündən bir il, elə demə onca bir il keçibdir. Bax, bu Şahverdi kişinin ayağıdır. Qapqara olan ayaq. Ayağın buralarında da yara var idi. Üst hissəsi bütün qaralmışdı. Bura kimi qızarmışdı, doktor. Bax, bura qədər qızarmışdı filan. Bax, bu Şahverdi kişinin özüdür. Şahverdi ki, bu ayaq kimindir? Mənim ayağımdır, kim olar? Mən ayaq tikəsindir. Bu ayaq Şahverdi kişinin ayağıdır. Ayaq tam sağalıbdır. Şükür, inşallah üstündən bir il keçibdir. İnşallah da pasiyenti bir il... Yox, daimi olaraq bu ayağı idarə edər.